Salam əziz dostlar, dəyərli oxucularım və dinləyicilərim, həmçinin qadrox.com saytının daimi ziyarətçiləri, YouTube abunəçilərim və sosial şəbəkə istifadəçilərim. Xoş gördük sizləri. DropMeFiles fayl mübadiləsi servisinə həsr olunmuş sayıcə 3-cü video dərsimdə sizləri salamlayıram və bugünkü video dərsimizin mövzusu servizə yüklənmiş məlumatın elektron poçt vasitəsilə göndərilməsi olacaq. Əgər bu video dərsliyimizə yeni qoşulan istifadəçilər varsa, bildirmək istəyirəm ki, bu mövzuya həsr olunmuş 2 video dərsliyim artıq YouTube portalında yerləşdirilib, həmçinin saytımda işıq üzü görüb və bu dərsliklərin köməklə biz ən azı servizə faylların necə əlavə olunduğu prosesini öyrənmişik. Gəlin bunu bir qədər də təkrarlayaq. Əgər biz bu servizə hər hansı bir fayllarımızı, yəni müxtəlif tipli fayllarımızı əlavə etmək istəyiriksə, onda Dabayt faylı papkalanan düymə var. Bunu sıxırıq və açılmış mövcud pəncərədən istənilən faylın ünvanı seçilir və открыt düyməsi sıxılır. Mən bu prosesi etdiyim üçün bir daha təkrarlamayacağam və saytın sağ tərəfində cədvəl formalı bir belə bir informasiya bizə təqdim olunur və informasiyanın, yəni cədvəlin ikinci sütununda servizə yüklənmiş faylların miqdarı göstərilir. Hal-hazırda bizdə 6 rəqəmi verilib, yəni bu o deməkdir ki, 6 faylı biz servizə əlavə etmişik və faylların ümumilikdə həcmi burada göstərilir. Timer hissəsində hal-hazırda 0 saniyə göstərilir. Bu onu göstərir ki, artıq 6 faylımızın servizə əlavə olunması üçün belə deyək, müddət tamamlanmışdır və aşağı hissədə zagrujanın sözünü siz görürsünüz. Bu o deməkdir ki, 6 fayl artıq servizə müvəffəqiyyətlə yüklənilib. Bundan sonra 6 fayl üçün formalaşdırılmış vahid bir linki artıq səhifənin aşağı hissəsində mövcuddur və həmin linki biz əvvəlcədən müəyyən etdiyimiz elektron poçt ünvanına göndərəcək. Bunun üçün kamu adlanan sahədə biz elektron poçtumuzun ünvanını əlavə edək. Elektron poçtumuzun ünvanı standart qaydada yazılmalıdır və ünvanı yazarkən diqqətli olun ki, sonrakı mərhələdə elektron poçtun ünvanı səhv olmasın və informasiya həmin şəxsə gedib çıxa bilməsin. Bax, belə bir elektron poçt ünvanı yazarkən diqqətli olun ki, həmçinin elektron poçt qarşı tərəfdə aktiv olsun. Və sonra göndərəcəyimiz şəxsin adı yazılır. Yəni, kim bu məktubu göndərirsə, həmin şəxsin adı və yaxud da ümumiyyətlə məlumat yazıla bilər. Bundan sonraki mərhələdə Enter düyməsinin sıxılması kifayətdir ki, həmin mövcud link göstərilmiş elektron poçta göndərilsin. Və mən Enter düyməsini sıxıram və beləliklə 6 faylımızı mövcud elektron poçt ünvanına göndəririk. Gəlin dəqiq əmin olaq ki, həmin məktub elektron poçta gəlib-gəlməyib. Mən gələnlər qovluğuna müraciət edirəm və gördüyümüz kimi qara rəngli belə bir məlumat bizi salamlayır və DropMeFiles tərəfindən məktubun göndərildiyini bildirir. Mən üzərində sol düyməni sıxıram və məktuba daxil oluram. Gördüyümüz kimi məktub haqqında burada ətraflı məlumat verilib, hansı servis tərəfindən göndərildiyi, neçə faylın olduğu və faylın ümumi həcmi barədə, həmçində faylları köçürmək üçün bir link təqdim olunub. Eləcə də bu faylın bu linkin aktiv olmasının tarixi barədə də məlumatı biz burada görürük. Hal-hazırda 15 dekabr 2015-ci ilə qədər bu link aktivdir. Bu linkin yüklənməsi üçün ya üzərində sol düymə sıxılır və yaxud da sağ düymə sıxılaraq открыть ссылку в новом вкладке, yəni yeni səhifədə bu keçidi işə salırıq. Və gəlin görək ki, bu keçiddə bizləri nə salamlayacaq və bu keçiddə ümumiyyətlə hansı anlayışlar var, bunu da yeni başlayan istifadəçilərə izah etmək istəyirəm. Əgər bizim 6 faylımızdan hər hansı biri şəkildirsə, gördüyümüz kimi 6 faylımızdan ikisi şəkildir və qalanı videodur. Və şəkillər yuxarı hissədə, videonu isə aşağı hissədə görmüş oluruq. Həmçinin də bu linkdəki olan məlumatın yüklənməsi üçün bizə 6 gün vaxt verilib. Yəni, bugünü də saymaqla 7 gün vaxt verilib və 7 gün müddət ərzində bu link aktivdir və bu linkdən qarşı tərəf istifadə edə bilər. Bunun üçün sadəcə skaçat visio düyməsini sıxmaqla 6 faylın 6-sını da köçürə biləcək. Gəlin bu əməliyyatı təkrarlayaq, yəni skaçat visio düyməsini sıxaq və görək ki, hansı əməliyyat baş verəcək. Biz adətən səyyahımızın sol tərəfinə diqqət edirik. Bizdə Google Chrome səyyahı yükləndiyi üçün, istifadə olunduğu üçün daha doğrusu 6 faylımızın yüklənmə hissəsini biz burada görürük. Qeyd etmək istəyirəm ki, bu zip formatında sıxılmış vəziyyətdə bizi faylı bizə təqdim eləyəcək. Baxmayaraq ki, burada fayllarımız hər biri ayrılıqda görsənir, amma bütün bu 6 faylı zip formatında, yəni arxivləşdirilib, ümumiyyətlə bizə göndərəcək. Gördüyümüz kimi, çox rahatlıqla biz mövcud qarşı tərəfə elektron poçt vasitəsilə
məlumatı göndərə bildik və həmçinin də həmin məlumatı, həmin linkin işləyib-işləməməsinə əmin olduq. Əgər bu video dərsliyim sizlər üçün faydalı oldusa və sizin hər hansı bir işinizdə yardımcı oldusa, buna sevinəcəm. Odur ki, kanalımıza səs verməyi və həmçinin də videolarımıza like etməyi unutmayın. Dostlarınızla, tanışlarınızla bu video dərslikləri sosial şəbəkələrdə paylaşın ki, onlar da bu dərsliklərdən fayda görə bilsinlər. Hələlik bura qədər, sağ olun.